Sabunçu rayonunda yol nəqliyyat hadisəsi zamanı piyada ağır xəsarət alıb. Oxas xəbər verir ki, hadisə Balaxana qəsəbəsində baş verib. Belə ki, mini avtomobili yolu keçmək istəyən 1982-ci il təvəllüdlü Gəldiyev Rüfət Zərbəli oğlunu vurub. Yaralı təcili olaraq xəstəxanaya yerləşdirilib. Vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır.